Selamlar olsun hamıya. Özür istedim. Biraz gecikme oldu. Bir neçe teknik problemler çıktı. İndiki dersimizde ben size yani bu sesyada dördüncü hissesinde C++'daki geçen hafta dediğim gibi arraylerden danışacağım. Arraylar nedir? Ne için istifade olunur ve maksatlar nedir? Sadece nezarete çatdırmak istedim ki dostumuz Yusuf sonuncu kurs olduğuna göre öz ders problemleri ve diğer problemlere göre bizimle bu sesyalarda iştirak edebilmeyecek. Ama biz devam edeceğiz TC klubu olarak ve maksimum keyfiyette C++ sesyalarımızı size təqdim etmeye çalışacağız. Ümidvarım benim tam ekranımı görürsünüz. Bu hissede ben sadece bir neçe lövhe üzerinde çekmeler yapacağım. Kompüter dahilinde arayları size təsvir etmek ve bir neçe intuisi yaratmak için. Lakin esas bu sesiya kod üstünde gelecek. Kodlarda size arraylerin funksiyonallığını ve necə istifadə olduğunu onlar üzerinde bir neçe algoritmi izah edeceğim. Ve eğer bir şey de soruşmak istedim sizden ki eğer size izah ettiğim şeyler yani hamınıza rahat gelirse çünkü benim fikrimce buradaki uşaqlar ve tələbələr veya diğer şəxslər bütün dostların belki de ben bilmiyorum proqramlaşdırma ile tanışlığı var. Çok basic şeylerle gitmeyeyim. Daha kompleks şeyleri izah edeyim. İndi ben öz ekranımı share edeceğim VS kodu ve sonra VS kod genel share olmak için ve ümidvarım benim ekranım artık sizin de ekranınızda görsənir ve biz artık başlayabiliriz erillerin ne olduğunu danışmağa. Arrayler nədir, nə üçün istifadə olunur? Gəlin əvvəlcə belə bir şeydir. Tutaq ki, məndə 3 şəxs var. Həmin 3 şəxs Edward, Lily və Jack'dir. Onların yaşları, boyları, adları var və bu keyfiyyətlər, bu xarakteristikalar kompüterin yaddaşında saxlanmalıdır. Bunu etmək üçün mən onların yaşı üçün, hər bir yaşı üçün bir variable yaratmalıyam. Və o variable'lar H1, H2, H3 kimi saxlayacağım. Və onlara value verəcəyim. Tutaq ki, qoyaq 20, hamısı olsun 18 və olsun 30. Və onların adlarını saxlamaq üçün yenidən mən 3 dənə ayrıca variable yaratmalıyım. Və bunların hamısının pis cəhətlərini, yaxşı cəhətlərini nəzərdə çatdıracağam. Name 1, hansısa bir ad olsun. Name 2 ve Name 3. Ve həmçinin bu prosesi mən təkrarlamayayım onların hündürlükleri üçün veya başka karakteristikalar varsa onlar üçün. Gördüğünüz gibi burada ayrı-ayrı parametre yaratma məcburiyyətindeyim. Ve bu parametreler özleri hərəsi kompüterin yaddaşında müəyyən yer tutacaklar. Çok özür istedim. Sadece bir zəng gəlir. Bunlar özleri kompüterin için daxilinde yer tutacaklar. Ve bir şey nəzərə çatdırmaq istedim ki, bunlar kompüterin stack ve heap anlayışları tanışsınızsa, bu variable'lar kompüterin stackında yer tutacaklar. Yani rahat accessible olan memory'de. Ve stack program sona çatdıqdan sonra, belə deyək, empty, boşalır. Onun içindeki variable'lar artık öz RAM'da yani kompüterin operativ yaddaşında veya CPU'nun cache'inde tuttuğu yerlerini itirirler. Mən bunların hamısını ayrı-ayrı variable'larda saxlamaqdansa belə bir şey alata bilərəm. Bu age'lerin üçünü bu paradigm'la yaza bilərəm. 20, 18, 30 yazaram. Məndə bir array oldu. Yəni çoxluq oldu belə deyək. Bir massiv oldu. Və bu massiv kütlədə bizim yaşlarımız var. Və biz həmin bu massiv kütləyə müraciət etməklə bu yaşları bir-bir onun içindən çıxara bilərik. Həmçinin hündürlükləri də bu massiv kütlənin içində saxlamışıq. Uzunluğunu burada təyin edirik, tipini burada veririk, adını isə burada. Və həmçinin adları bu massivin içində saxlamışıq.
Gəlin adların birincisini, hündürlüklərin ise ikinci elementini ekrana çıxardaq. Fikir verirsinizsə burada, yəni ümidvaram çoxunuzun artıq xəbəri var. Niyə ərrəylər, ərrəydə indeks sıfırdan başlayır? Mən deyirəm birinci elementdir, lakin yazmışam neyimizin sıfırıncısı. Sıfırıncı indeksin mənasını point ilə gəldikdə mən izah edəcəyim. Niyə məhz indekslər sıfırdan başlayır, birdən yox? Çünki burada kardinal rəqəm kimi yəni sıra rəqəmi kimi birincidir. Lakin burada sıfırla göstərmişik. Yəni adların sıfırıncısı. Onların izahını pointerlərdə üzərindən keçəcəyəm. Əgər aydın olmasa. Ümidvarım, yəni onsuz da bəlkə də çoxunuzun xəbəri var, amma yenə də mən üstündən keçəcəyəm. Və gəlin biz bunları ekrana çıxarmağa cəhd edək. Görək bizim ekranımızda nə olacaq. Və özünə bir dəcə edelim. Burada çıxmalı. Terminalda. Gördüyünüz kimi adlar sıfırıncı, adın sıfırıncısı, yəni birincisi Edward və hündürlüklərin ikincisi, yəni indeksi 1 olan 1.68. Tutaq ki, metr olsun və yaxud vahidi. Kompüterdə biz onları sadəcə rəqəm kimi saxlayırıq. Biz kompüterdə metr və yaxud saniyə spesifik tip verə bilmərik. Fiziki tipləri. Ümidvaram bunlar sizə aydındır. Çünki mənim özümün də artıq anlayışım var ki, sizlər bunlarla tanışsınız. Bəlkə proqramlaşdırmanın proqramlaşdırmanın ilkin addımları ilə. Və gələk keçək loopları burada necə istifadə edəcəyik biz. Loop vasitəsilə, dövr vasitəsilə biz array-in elementlərini ekrana çıxara bilərik rahatlıqla. Array özü bir kütlədir. Biz bunun içində saya bilərik. Sıfırıncı, birinci, ikinci, üçüncü indekslərdəki elementləri bir ekrana çıxarmaq. Bunun üçün biz for loop'u yazırıq. Keçən sessiyamızda for loop'u izah etmişdim. Və for loop'u içi daxilində birinci indeksi veririk. Və son, belə bir xassə var ki, biz burada array'in uzunluğunu da uzunluğunu göstəririk və burada kiçik işarəsi qoyuruq. Yəni array'in uzunluğuna kimi, 3-dən kiçik, yəni maksimum 2-yə kimi. Sıfırdan ikinci indeksə kimi sayırıq və yaşı, sonra isə hündürlüyü ekrana çıxarırıq. Gördüyünüz kimi ekrana çıxarma özü belə burada rahat alınır. Array vasitəsilə biz sadəcə 1-2 line kod yazmaqla iki parametri, iki fərqli növ parametri müxtəlif indekslərini ekrana çıxara bilərik. Və biz burada ages və heights-ın uyğun qarşılıqlarını görəcəyik. 20-yə 1.81, 18-yə 1.68, 30-yə isə 1.78 çıxarıldı. For loop-u vasitəsilə siz istənilən array-in içində gəzə bilərsiniz. İki ölçülü array-ləri də aşağıda göstərəcəyim. Və bayaq dedim ki, array-in uzunluğu burada verilir. Bəs bu array-lərin uzunluğu necə tapılır? Bunun üçün biz array-in ümumi ölçüsünü array-in birinci elementinin ölçüsünə bölürük. Niyə? Tutaq ki, burada bizim integer array-imiz var. Bilirik ki, hər bir integerin ölçüsü 4 bytdır. Onda bu array-in ölçüsü 4 plus 4 plus 4 bizə verəcək 12 byte. Lakin bunun 12 byte olmağına baxmayaraq array-imizin uzunluğu 3'tür. Biz array-imizin uzunluğunu almaq üçün ümumi byte kütləsini, yəni array-in byte ölçüsünü bölməyək array-in bir elementinin byte ölçüsünə. Ümidvaram aydındır. Burada biz scale down edirik, yəni düşürük yalnız vahid sayma. Sadəcə baytları saymırıq. Sadəcə həmin elementi sayırıq. Int vahidinə keçirik. Məsələn, burada tutaq ki, float-un ölçüsü də elə 4-dür və biz 4 byte, 4 byte, 4 byte burada bizə verəcək 12 byte və həmin 12 byte float-un ölçüsü 4-ə bölükdə bizdə alınır 3. Deməli, array-in ölçüsü 3-dür. Biz array-i burada define etsək və kodun bu hissəsində array-in ölçüsünün nə olduğu yadımızdan çıxsa, biz həmin bu formada define etdiyimiz array-in size-ını onun bir elementinin size-ına bölərək onun uzunluğunu ala bilərik. Yəni len ages bərabərdir size of ages over size of one parameter. Len of heights bərabərdir size of heights bölünsün size of one height. Və biz ekranda len of ages və length of heights-ı çıxartsaq, görəcəyik ki, uzunluqlar doğrudan da korespondentdir. Yəni burada biz 3 və 3 aldıq. Və sadəcə biz ages-in öz size-ına baxaq. Yəni burada bizə çıxartmalıdır 12. Ümumi array-in byte ölçüsünü verəcək bizə. Gördüyünüz kimi 12 çıxdı.
mən onu bölməliyəm intin ölçüsünə, yəni 4'e ki, mənə ümumi əriyin uzunluğunu versin. Bunu bu formada da yaza bilərik. Mən burada tutaq ki, əriyin öz tipi belə yadından çıxıb. Mən sadəcə əriyin birinci elementini bura verərək, çünki bir tipli əriyin birinci tipi, eyni tipli əriyin heterogen əriyin, üzr istəyirəm, homogen əriyin bir hər hansısa bir elementinin tipi nədirsə, onun bütün elementlərinin tipi odur. Və mən burada birinci elementin size of, misal üçün birinci elementi float'dur. Mən həmin birinci elementin size'ına, ümumi array'in size'ını bölürəm və mənə ümumi array'in uzunluğunu verir. Və bunun üstündən keçək. Belə bir bizdə məsələ qarşımıza çıxa bilər. Ümidvaram bunlarla bağlı sualınız yoxdur. Mən bu artıq məsələlər üzərində bunu izah etməyə başlayayım. Tutaq ki, bizə belə bir şey verir. Bizdə bu massiv içərisində rəqəmlər var, numbers, və bizə lazımdır həmin numbers-ın maksimumunu tapmaq. Məsələn, burada mənfi müsbət integerlər var və mənə lazımdır bunların maksimumunu tapmaq. Tutaq ki, burada görürük ki, 200-dür, lakin bunu insan gözü özümüzün belə tapma alqoritmimiz var. Biz buradakı bütün rəqəmləri bir-birinə müqayisə edirik. Lakin bunu maşın necə deyə bilər ki, etsin? Ən sadə yollardan biri və yaxud ən sadə yol, yəni ümumiyyətlə bütün buradakı elementlər müqayisə olunmalıdır, belə bir şərt var. Və biz şərti olaraq deyirik ki, bizim maksimum götürdüyümüz element mənfi 3. Tutaq ki, birinci elementidir. Biz birinci elementdən başlayırıq. Deyirik ki, maksimum bərabərdir ümumi əriyin birinci elementi. Yenə deyirəm, birinci elementin indeksi sıfırla verilir. İzahını deyəcəm pointerlərdə. Və biz əriyin içində loop edirik. Əriyin sıfırıncı indeksindən əriyin sonuna kimi. Bu ümumi ifadə size of numbers over size of numbers zeros. O deməkdir ki, biz burada bu əriyin rəqəm ölçüsünü tapırıq. Yəni, ümumi əriyin ölçüsünü bölürük əriyin hər hansı bir elementinin ölçüsünə. Və i++ sayılır yuxarıya. Əgər hər hansı bir ikinci elementi seçdiyimiz maksimum elementindən böyükdürsə, həmin maksimum elementini onun ikinci elementinə bərabər edirik. Mən istəyərdim bunu debugging konsolda göstərim. Məsələn, bura bir breakpoint qoyum və bunu run edək. Görək bu prosedura necə gedir. Aha, dayanmalıdır burada ama. Dayan, bir de. Aha, dayandı. Gördüğünüz gibi burada ages, heights, names array'lerine fikir vermedik. Onlar bizim evvel define ettiğimiz array'lerdir. Zoom edeyim ki rahat görürsün. Onlar bizim evvel define ettiğimiz array'lerdir. Biz sadəcə bu hissə ilə maraqlanırıq. Bu hissə biraz uzun ola bilər. Sadəcə axırda yadınızda saxlayın ki, i++ gedir və burada görmürsünüzsə problem deyil. Biz buradan bir iki addım gedəcəyik və sadəcə nümayiş etdirmək istəyirik ki, görək burada bu prosedur necə gedir. Bizim maksimum elementimiz define olunmuşdur. Görürsən, niyə maksimum üstündə? Maksimum elementimiz define olunmuşdur. Mənfi 3 kimi. İstəyirəm, sadəcə bir də başladım. Maksimum elementimiz mənfi 3'tür. Burada görürsünüz ki, maksimum elementimiz mənfi 3'tür. Burada şərt artıq yoxlanılır ki, əgər numbers'ın ayıncı elementi maksimumdan böyükdürsə, maksimum bərabər də həmin numbers'ın ayıncı elementi. Mən burada sıfırıncı indeksdən başlamışam. Burada birinci indeksdən başlamalıyım əslində, çünki artıq sıfırıncı elementi burada vermişəm. Mən başlayıram 3'ü 8'dən müqayisə etməkdən başlayaraq. Bunu hiç yadından çıkmış ki değişmemişim. Bu scaffold'un kim geldi for loop yazandı. Sıfırdan başladı otomatik. Ben de şey yapmamışım ama hiç fikir vermemişim. Ama birden başladı çünkü burada artık sıfır vermişik. Bu sıfırdan başlasa da korkusu yoktur. Ve ben next'e basıram. Geçtim ikinci elemente. Çünkü artık orada bir olmuştu. Sıfırın bir daha daxil olurum. Comparison gedir. Ve comparison getdi. Artık
91 özü de 8'den büyük dediğine maksimum beraber olur 91'e. Ve bir de gelir, indi isə 70 ile 91'i müqayisə edəcək. 70 91'den büyük olmadığı için birbaşa heç nə etmədi burada, qayıtdı lupa. Ne vaxt ki sonraki element maksimum seçilmişdən böyük olur, həmin element maksimumu beraber seçilir ve loop devam edir. Bir daha gidelim. İndi 101 seçilib. Aha, 101 böyük dediyə gəldi, bunu execute etdi. Və qayıtdı təzədən loopun başına. Yenə 200 də böyükdür, qayıtdı. Və deyə bilərik ki, sonraki elementler üçün execute olmayacak. Çünki hamısı 200-dən kiçik elementlerdir. Və fikir verin, müqayisə edir. Maksimum 200-dür. Bir step. Etmədi, qayıtdı. Çünki 200-dən sonraki rəqəm, ədəd, -99, 200-dən kiçik idi. Bunu etdikcə, yenə for loopuna qayıdacaq və heç bir assignment aparmayacaq. Və bizim maksimum elementimiz 200 kimi seçilmişdir. Gördüyünüz kimi. Və həmin maksimum elementi biz ekrana çıxarsa, bu bizə 200 verəcək. 200-dür. Və həmçinin eyni yolla biz minimum qiyməti də tapa bilərik. Minimum qiymət üçün isə sadəcə biz yenidən 0-cı elementi minimum seçirik və müqayisə etdikdə biz həmin elementin minimum elementdən kiçik olub olmadığını yoxluyuruq. Yenə loop eyni loopdur. Sadəcə biz həmin elementin minimum seçilmiş elementdən kiçik olub olmadığını yoxluyuruq. Və eyni loopu təkrar edir. Əgər məsələn 8 mənfi 3-dən kiçik deyil, assignment olmur, qayıdır. 91-i yoxlur, 70-i, 101-i, 200-ü, mənfi 99-u yoxlur. Aha, kiçikdir. Minimumu set edir ona. Təzdən qayıdır. Mənfi 23-ü seçilmiş maksimumla, yəni mənfi 99-u kompare edir. Yox, düzgün deyil. 36 da ondan böyük deyil. 7 də ondan böyük deyil. Və minimum element bizdə mənfi 99 olaraq göstərilir. Loop-un gedişatına eğer VS Code varsa sizdə onunla özünüz bura debugging point qoyaraq müşahidə edə bilərsiniz. Qırmızı nöqtə qoyursunuz. Breakpoint bura debugging üçün və həmin breakpoint da dayanır və next step edə həmin proqram gedişatını və burada dəyişən variable-ları nəzarət edə bilərsiniz. Mən bu hissəni də komentə alacağım. Sadəcə bu hissələri çox etmək ki, misal zat da göstərəcəyəm birazdan bunlarla bağlı. Və bir misal daha var burada. Array'in elementlerini tersine çevirmek. Tutaq ki, bizim bir array'imiz var. 10, 20, 30, 40, 50. Ve biz bu array'i tersine çevirip 50, 40, 30, 20, 10 kimi yazmak istedik. Yani 0-cı element 50, ondan sonraki 40, 30, 20 ve 10 olsun. Bu hissini komentdən çıxardım ki, aktiv olsun. Evvelce bir şeye baxaq. Burada bir şey göstermek istedim. Kimi kimi, mesela, olabilir tanıştık olmasın, təzə başlayan olsun. Dostlarımızdan deyirəm ki burada A 100-cü A'nı 100'e beraber edirəm, B'ni 200'e beraber edirəm. Və demək istəyirəm ki A ile B'nin qiymətlərinin yerini dəyişim. Əgər mən götürüb A beraber B yazsam, B'nin 200 qiymətini A'ya yazıram və mən sonra B'ye A'nı yazsam, B'nin qiyməti elə gələ təzədən 200 olacaq. Çünki artıq A'nın qiyməti 200'dür. Buna görə mən kompüterdə kompüterin operativ yaddaşında bir kiçik bir hissə ayırmalıyam. A'nın qiymətini orada store etməliyəm. B'nin qiymətini A'ya bərabər etməliyəm. Üzr istəyirəm. A'nın qiymətini B'yə bərabər etməliyəm. Və sonra həmin yaddaşda saxladığım müvəqqəti qiyməti B'yə bərabər etməliyəm. Buna görə mən müvəqqəti bir variable yaradıram. Həmin temporal variable olur temp. Və həmin tempi A'ya bərabər edirəm. Sonra A'nın qiymətini, yəni tempin qiyməti bizdə olacaq bu addımdan sonra tempin qiyməti olacaq 100. Və sonra mən A'nı B'ye bərabər edirəm. Bu addımdan sonra A olacaq 200. Və mən B'ni tempə bərabər edirəm. Tempin qiyməti yuxarıda 100'dir deyə B'nin qiyməti də olacaq 100. Yəni bizim istədiyimiz də bu idi. B'nin qiymətini 100'ə, A'nın qiymətini 200'ə çevirmək.
Siz böyle bir yolla tanış olabilirsiniz. Sadece iki variable'dan istifade ederek onların yerini swap etmek. Bu integerler için doğru olabilir ve belki bir tip diğer variable'lar için doğru olabilir. Ama daha da büyüdükçe program başka tip objektler veya diğer variable'lar geldikçe onda mürekkepleşebilir ve toplama çıkma aritmetik ameliyatlarından istifade etmek de onları swap etmek o kadar da rahat olmaz. Ona göre bu yola etmek rahattır. Bakmayın ki hırda byte occupation olabilir kompüterin öz memorisinde. Ümidvarım bu aydındır. Variable'ları swap etmek. İsteyirsiniz ekranı da çıkardı ve biz burada göreceğiz ki A'nın kıymeti 200'dür, B'nin kıymeti ise 100'dür. Bunların kıymetleri swap olunur. A 200'dür, B ise 100'dür. Ve keçek bunlardan sonra array'in elementlerinin yerlerinin değişmesine, yani tersine çevrilmesine 50'den başlayıp 10'da bitsin. Sıfırıncı indeks 50 olsun, sonuncu indeks 10 olsun, ortadakiler hamsız swap olsun. Bunun için ben özüm burada bir algoritm göstereceğim ve sonra tapşırık kimi size vereceğim iki denesini. Çünkü artık bizim mevkileşen yeterli kadar tanış olmuşuz C++ dili ve Computer Science'ın bir neşe fundamental cihetleriyle çok hırda da olsa. Ve bunu evvelce göstereyim ki swap nece aparılacak. Evvelce array'in size'ını burada define edelim ki bir de burada bölme işleri aparmayayım. Bayağı kimi. Size normal yani normalın size'ı. Bu normal array'dir. Onun ümumi ölçüsünü bölürüm. Birinci elementin ölçüsüne. Veya burada int de yazabilirim. Fark eləmir. Ve birinci metodu burada yazmışım. Sadece başlayıram. Sıfırıncı indeksten size normalı bölmüşüm 2'ye. Ortancıl indekse kimi sayıram. Size normal burada 5'tir. Mən 5'i 2'ye bölende aldığım kıymet tam hissesi olur 2. Çünkü integer bölende bizi tam verir. 5'i 2'ye bölende integer kimi bizim aldığımız kıymet 2 olur. Ve for loop'u bu elemente kadar özü daxil olmamakla sayacak. Yani 10'u sayacak, 20'ni sayacak, lakin 30'u saymayacak. Ve 10 için, mesela 0. indeks 10 için, onun kıymetini yani burada görürsün normal i yani normal 0. elementin kıymetini temp variable'da saxlayır. Sonra həmin onun öz kıymetini beraber edir. Ümumi array'in ölçüsü çıxılsın həmin indeks, yəni ters arxadan başlamaq üçün və çıxılsın 1. Niyə burada 1 çıxmışam? Çünki ümumi array'in ölçüsü 5'dir. Lakin sonuncu indeks 4'dür. Mən əgər burada size normal çıxılsın i yazsam, burada hal-hazırdakı vəziyyətdə i 0'a bərabərdir. Birinci element üçün, yəni 10 üçün. Size normal 5'dir. 5 çıxılsın 0 verəcək 0. Burada mənfi çıx 1 yazmasam olacaq 5. Və normalın 5-ci elementi burada define olunmuyor. Bunun sadece maksimum indeksi 4'tür. 4'ü mən müraciət edirəm. Ona göre burada çıxılsın 1'i yazmışam. Ve həmçinin burada da. Yani sonundan bunun əksinə müraciət etmək üçün mən array'in ümumi ölçüsündən bunun öz indeksini çıxıram. Yani eğer bu birinci, bu sıfırıncıdırsa, array'in ölçüsü 5'dirsə, 5 çıxılsın 0 yox, 5 çıxılsın 0 çıxılsın 1 yazıram ki, mən axırıncını alım. Ve bunu etdikdə və yazaram burada, yani burada etdiyimi swap'ı bu 3 line'ı burada 3 line kimi yazmışam. Temporary variable'ın içinde saxlarım qiymətini və saxladıqdan sonra biz bunu temporary qiymətini yazırıq sonuncu elementə və sadəcə 1-2 addımda array'in elementlərə swap olur. Yani biz bütün array'i swap etmək üçün sadəcə onun iki elementini yaza bilərik. Belə bir sual ola bilər ki, əgər buradakı 30 olmasaydı və array'in uzunluğu 4 olsaydı nə olardı? Yenə eyni ilə işləyəcəkdi. Onu özünüz run edib yoxlaya bilərsiniz. Və bunun belə bir şey deyim. Yəni, sübutu onunla göstərə bilər ki, bu 4 olsa, yenə size normal böl 2, yəni 4 böl 2 bizə verəcək 2-ni və o yenə bura qədər sayacaq. Bura qədər saymaq, yəni buna kimi 40-a kimi 40 daxil olmaması saymaq o deməkdir ki, onu 20-ni gəzəcək, onu 50 ilə, 20-ni isə 40 ilə əvəz edəcək, yəni swap edəcək, swap edəcək və ədəyimiz tərsinə çevriləcək. Gəlin 30-u yerinə qaytaraq və bu kod sadəcə bayaq göstərdiyim kimi array'i
print etmek üçündür. Bu for loop'u. Ve gördüğünüz gibi bizim array'imizin elementleri 0. element 50'dir, 1. element 40'dır, 2. 30, 3. 20, 4. 10. Baxın ki, buradaki onun tersidir ve biz array'i tersine çevirip ekrana çıxardıq. Başka bir şey demiştim bundan qabaq ki, bunu iki cür array yolla etmək olar. Birincisi, köməkçi array'dan istifadə etmək, ona deməkdir. Belə bir array yaradar bilərsiniz, int helper və bunun ölçüsünü 5'e beraber edebilirsiniz ve for loop ile sayarak, daha onu demeyeceğim ne cür for loop yazmalısınız, onu çalışma kimi həvəsli onları isteyenler aktarar, yani aktarma isteyenler. Veya ki, bunu etmişsiniz, hiç etmenize ihtiyacı yoktur. Yani artık bir, yani çok güzel şekilde bilirsiniz. Helper array yaradırsınız ve helper array'ine bu array'in elementlerinin tersine yığırsınız. İkinci yolu ise, tabii köməkçi, bir de ki, iki dəyişəni loop'dan istifadə ederek. İki dəyişənli loop əvvəl göstərdiyim ki, burada size i bərabərdir 0, biraz da bəlisiz j bərabərdir 0, biri arxadan sayar, biri qabağdan sayar və i-ni j-yə bərabər edərsiniz, yəni yenə swap etməzsiniz, o cür də olar. Bu ən optimal yolu idi, bunu mən burada göstərdim. Digər yollarla etmək isə sizin öz ixtiyarınızda və öz istəyinizdən asılıdır. Həvəsiniz istəyiniz varsa, buyurun edin və Discord kanalımızda bizə göndərə bilərsiniz. Əgər problemimiz olsa, biz çox məmnuniyyətlə baxarıq və müzakirə edərik, bacardığımız qədər kömək edərik. Və for loop-unu bu əldə etdik. Mən bundan qabaqki sessiyada göstərmişdim ki, iki dəyişənli array-in içində də for loop-u etmək olur və iki dəyişənli, üç dəyişənli, iki ölçülü array-in də etmək olur və iki ölçülü array-i burada göstərmədim. Biz aslında texniki burada istənilən ölçülərlə array yarada bilərik. Mən məsələn iki dəyişənli integer array yaratmaq istəyirəm. Bunu belə göstərəm. Int 3'ün 3'ə olsun. Bu mənə ölçüsü 3'ün 3'ü olan kvadrat verəcək. Yəni bunu sadəcə burada çəkmişdim əvvəlkin, amma yox. Gəli bunu 3'ün 3'ü olan array verəcək. Həmin array-in içində bunlar integer kimi value-lar olacaq, random value-lar. Mən bunların hamısına əlik 0 qoyuram və 0-lar 3-ün 3-ə bir array-dir. Yəni bunun 3 tane rolu var və həmin rolların 3 tane kolumu var. Və gəlin biz bu array-i define edək. Bunu birbaşa define etmək üçün biz həmin bu array-i bərabər edirik. Bu şəkildə yaza. 1, 2 və 3. Ümumi bir array'in içinde 3 küçük array var. O demektir. Bunu kvadrat şeklinde aşağıda yazabiliriz. Ve bunun içinde random rəqəmlər vererek. Ve bu bizim olacağı 3 ölçülü array'imiz. Bunu bu şekilde yazabiliriz. Hiçbir problem yoktur. Birbirinin altına alt alta ki kvadrata benzesin. Her gün 2 ölçülü olduğu görsensin. Və burada bizim üçün heç bir fərq yoxdur. Və funksiyalar dərsinə gəldikdə biz artıq sərbəst funksiyalar yaza bilərik ki, array-in hər bir sətrinin, yəni hər bir row-unun maksimum elementindən minimum elementini çıxsın və onu ekrana çıxarsın. Funksiya yazmadan onu indi də edə bilərik. Xırda bir example kimi göstərim. Bizim burada iki ölçülü array-imiz var və biz bunun hər bir row-unun maksimum elementindən minimum elementini fərqini çıxartmaq istəyirik. Bunun üçün əvvəlcə biz for loop ile bunun rollarında geçmeliyiz. For, geçen sesiyada izah etmiştim onu, necə baş verir, rollarda gezir. Eğer problem olsa burada kaydı bura bakabilirsiniz. Anlaşılmazlık olsa for, int i beraber 0, i küçük 1. Ve biz burada bunun ölçülerini de bu cür götürebilirik. Gəlin int rows define edək. Rows beraber olacak. Ve bunun için fikirləşək. Ümumi array'in ölçüsü bizə verəcək array-in kolumları bulsun. Ya da bunu belə yazar, çünki bu biraz undefined olacaq. İstərsəməz birini bilməliyik bunu yazmaq üçün. Rows-a 3 verək. Columns-a da 3 verək. Və niyə 3 yazdığımızı aşağıda görək ki, bu həqiqətən də sətirlərin və sütunların sayıdır. İ bunu İ kiçikdir rows. Və bu rolların içində gəzəcək. İ indeksi rolların indeksidir. Və bir for loop-u da
Sütunlar üçün yazaq, kolonlar üçün yazaq. Və biz hər bir sətirin maksimum elementi ilə minimum elementini tapmalıyıq. Və onların fərqini ekrana çıxarmalıyıq. Gəlin, əvvəlcə burada int max row bərabərdir. Həmin row-un, yəni həmin i row-un 0-cı elementinə bərabər edək. Həmçinin minimumu da 0-cı elementinə bərabər edək. Və biz bu for loop-un içərisində iki şərtin ikisini də yuxarıda yazdığımızı yaza bilərik. Yazırıq. Əgər maksimum, seçdiyimiz maksimum element array-in birinci sətrinin beyinci elementinə burada birdən başlayaq və yenə avtomatik ilə qaçmışdı ora. C-ci elementinə böyükdürsə maksimum element bərabər olsun elə həmin elementə. Evet, çiftdir daha doğrusu. Maksimum element bərabər olsun həmin elementə. Yəni biz deyirik ki, maksimum element array-in bu element hər hansı bir array-in row-un içindəki elementdən kiçikdirsə, o deməli bundan böyükdür və maksimum odur həllik. Və sonra bayaq göstərdim ki, prosedur da elə gedirdi. Və bu prosedur da eyni prosedurdur yuxarıdakı row-la. Və həmin şərti təkrarlaya bilərik. Minimum üçün sadəcə copy paste edəcəyəm və bayaq göstərdiyimiz kimi minimum. Əgər seçdiyimiz minimum array-in bu elementindən böyükdürsə, sayındakı elementindən böyükdürsə, bizim minimum element elə həmin array-in elementinə bərabər olur. Və biz burada bu loopdan sonra maksimum və minimum elementləri əldə etmiş oluruq. Və biz cout maksimum minus minimum of belə deyək, həmin bu array-in row-unun, ayıncı row-unun bərabərdir. Maksimum r minus minimum r. Bu sadəcə variable-lardır. İxtiyara ad qoymuşam. End line verəcəyəm. Və biz ekrana maksimumla minimumun fərqini çıxarılışını görəcəyik. Məsələn, belə bir şey göstərək. Burada maksimum 87-dir, minimum 21-dir. 87 çıxılsın 21 bizə verməlidir. 66-nı səhv edəmirəmsə və bu bizə birinci elementi üçün 66-nı verməlidir. Və gördüyünüz kimi maksimum çıxılsın minimum of row 0 66-dır. İkincidə maksimum artı özü tapıb 97-dir. Minimum 54-dür. 97 çıxarılır bizə verib 43. 96 çıxılsın 47 isə bizə verib 49. Və gördüyünüz kimi burada bizim rezultatlar ekrana çıxarılmışdır. Bu kod sadəcə bir for loop-un daxilində biz bu kod parçasında həm maksimum, həm minimum elementləri array-in hər bir row üçün tapdıq və onların fərqini ekrana çıxardıq. Bununla bağlı bir sualınız varsa, mən buradan oxuyuram. Nightbot görəsən. Include Nightbot bəlkə də bir botdur. Include brain age. Bəlkə də özü ingilisdir, ona görə başa düşmür bizi. Amma başa düşmədim. Hafiz Hüseynov. Aha, size of normal bölünsün. Size of normal 0. Aha, onu başda izah edəcəm indi. Niyə mən elə dedim? Bir də burada özümüz ixtiyari bir array yaradaq. Və həmin array-in size-ını tapmaq üçün 0-cı elementindən istifadə edək. Biz burada ixtiyari bir array yaradacaq. Int example sample yazaq. Sample set. Və bunun uzunluğunu verək tutaq ki 3. Və bir də bunu verək 1, 2, 3. Və biz bu array daxilində maksimum element, array-in size-ını tapmaq istəyirik.
Biz eğer size of bu ayarın uzunluğunu ekrana çıkarsa, ölçüsünü ekrana çıkarsa, sample'ın ölçüsü bize vereceği 12. 12 ümumi array'in ölçüsü demektir. Array 3 ədəd integer içinde saxlayır. 3 ədəd integerden ibaret bir array'dir. Ve 3 integerin byte ölçüsü, 1 integerin byte ölçüsü 4'tür. 3 integerin byte ölçüsü ise 12'dir. Bu stack array tipi, yani bunun olduğunu pointlerde izah edeceğim. Tipini size of operatörüne ona tətbiq etdikdə bize ümumi masivin ölçüsünü verir. Yani ümumi bu 3 elementin RAM'da tuttuğu yer. Ve eğer bizim 3 elementimizin RAM'da tuttuğu yer 12 byte'dırsa, bəs həmin belə de, n elementimizin RAM'da tuttuğu yer bu kadar byte'dırsa, həmin n nədir? Həmin n'i tapmaq üçün biz tutulan byte'ın ölçüsünü bölməliyik həmin tipin ölçüsünə. Buna analog getirmek istəyərdim. Misal üçün belə bir şey deyək. Tutaq ki, bizim 5 kilogram almamız var. Ve bir almanın kütlesi tutaq ki, faktiki olarak 100 gramdırsa, ya böyük alma olsun da, 100 gramdırsa. Ve bizim de 5000 gram almamız var. Bizde neçədən alma var? Biz ona göre həmin 5 kilogram almanı bölməliyik, 5000 gram almanı bölməliyik 100 gram almaya. 5100'e böldükdə bize verecek bizim 50 ədəd almamız var. Bu da eyni məsələdir. Bizim 12 byte integerimiz var. 12 byte integerimiz varsa bizim neçə integerimiz var? Integerin ölçüsü 4'tür ve biz onu 4'e bölürük. Ve burada böyle yazırdım. Int size beraberdi size of sample bölünsün. Size of elə array'in birinci, ikinci veya üçüncü her hansı bir elementi de elə integer olduğuna göre mən bura rahatlıkla sample sıfır yaza bilərəm, yəni birinci elementi. Sample 1 yaza bilərəm, 2 yaza bilərəm. Exit etmemek şartıyla ki, compiler mənə error vermesin ki, başka yeri akses edirəm. Mən bura misal üçün 2 yazsam ve həmin sahibi ekrana çıxarsam F5'i bastım ve mənə length 3 verdi. Yani sadece bunu ikinci elementine böyle bilirim. Çünkü sample'ın ikinci elementi de integerdi, sıfırıncı elementi de integerdi ve her hansı bir elementi integerdi. Bayağı da dedim ki, biz elə belə yazsaq daha düzgün. Çünkü ola bilər ki, array'in tipi yadımızdan çıxar hardasa ve qayda tutma baxmada sadece onun sıfırıncı elementinin tipi nədirsə, array'in ümumi tipi de odur ve biz onu ona bölə bilərik. Siz sağ olun Fahri Bey. Bu da aydın olduysa, onda mən keçeyim karakter array'lere, onların anlamı nədir? Ve sonda meseleler göstereceğim, onlar description'da var. Ve ümidvaram ki, biz artık yeteri kadar ses ila etdiyimizi görə, siz de mümkün olar həmin meseleleri həll etmək ve problemler çıxdıqda Discord kanalında bölüşe bilirsiniz bizimle uşaqlarla. Ve mən keçeyim diğer karakter array'lere. Yaxud sonra da string'lere. Evvelce revizye edelim. Karakterler nedir? Karakterler bir ölçüsü 1 byte'dir. Ve bunlar yani kompüterin operativ yaddaşında 1 byte yeri tuturlar. Ve harfleri rəqəmlərin simvollarını işaret etmek için istifadə olunurlar. Mən burada göstereyim. C ve N'in value'larını C, D'dir gördüğünüz gibi. N ise 1'dir. C, D'dir. N ise 1'dir. Sadece bu kodla çıkarttım. Tez geçelim bunun üstünden. Çünkü ünvanım aydınlık. Geçen dersi ilk sesiyle göstermiştim hatta. Ve bize lazımdır ki, mesela bu bize yetmiyor ve biz istəyirik ki, her hansısa bir adı yaddaşda saxlayaq. Misal üçün, metni yaddaşda saxlayaq. Bunun için biz hansı tipden istifadə etməliyik? Hələlik belə yadımızda saxlayaq ki, bize lazımdır.
Bu tipten istifade etmek. Constant car tipinden. Car ve pointer. Bunun ne olduğunu izah edeceğim. Sadece yadda saxlayaq ki, metinleri və yaxud uzun cümleleri. Mən burası space-də qoya bilərəm. İstənilən işarə qoya bilərəm. Yadda saxlamaq üçün biz bu tipdən const car pointer-dən istifadə edə bilərik. Və mən name-i ekrana çıxartsam, ekrana James çıxacaq. Və xırda-xırda izah edin bunlar nə deməkdir? Pointerlar kompüterin operativ yaddaşında təyin olunmuş adresdir, bir yaddaş adresidir. Onlara izahlı şəkildə və şəkillər üzərində izah edəcəyim. Aydın. İndilik deyim ki, bəs burada niyə konstant qoymuşam? Konstant sonradan value-su dəyişilə bilməyən vahidlərdir. Məsələn, mən burada konstant a bərabərdə 1 qoysam, imtiyazım bura, a bərabərdə 1 qoysam və mən a-nın qiymətini dəyişib 2 eləmək istəsəm, Compiler mənə error verəcək ki, konstantdır və bunun qiymətini dəyişə bilməliyik. Expression mask bunun da izahını C++ 11 standartıdır. L value-lar göstərəcəyəm. Niyə L value və R value nədir? Və biz burada niyə konstant qoymuşuq? Constant car yazıla bilər. Car constant yazıla bilər. Bunun heç bir fərqi yoxdur. Constant özündən qabaqki modifierin constant olduğunu göstərir. Əgər qabağında heç bir modifier yoxdursa, yəni type modifier, car, int yoxdursa, qabağında yoxdur, avtomatik olaraq özündən sonra birincini edir. Mən burada məsəl üçün yazıram constant car, o deməkdir ki, car constantdır. Amma yəni define olmuş qanuni yolla belə yazılmağa daha düzgündür. Yəni car constantla const car arasında heç bir fərq yoxdur. Heç bir fərq yoxdur. Lakin mən götürüb constantı pointerdən qabaq qoysam, baxın, onda fərqi var, onu da deyəcəyim nədir. Və burada constant yazdığıma görə mən bu James adının, misal üçün gəlib, bu özü də bir array-dir. Yəni bunu həmçinin array name kimi bu cür göstərə bilərik. James, James. Bu formada göstərə bilərik, məsələn. Bununla, üzr istəyirəm, belə olmayacaq, bu cür göstərə bilərik onu daha doğrusu. Bu formada göstərə bilərik. Bakı, ölçünü verək. Play edəcəm, 6 veririk. Və burada bunu bu cür göstərdik. 5 də verə bilərik, inanmıram, 5 doğru. Çünki ona deyəcəm, niyə elə? Və biz bunu bir array kimi verib, burada göstərə bilərik. Bu özü də bir array kimi düşünülə bilər. Pointer array kimi, James. Və bu özü belə kompüterin operativ yaddaşında bir yer tutur. Cout name etdim və ekranda gördüyünüz adı. Constant o deməkdir ki, mən bunun gəlib value-larını dəyişə bilmərəm. Əgər bu özü array edirsə, mən misal üçün bunun birinci hərfini dəyişib etmək istəyirəm. Misal üçün T, thanks. Bu mənə error verdi. Error desə deyir ki, expression must be modifiable L value. Yenə həmin constantın error-u. Burada konstantı qoymağın məqsədi odur ki, bunun hər hansı bir elementinin qiymətini dəyişilməməsi. Və bu niyə belədir? Əgər siz bunu belə define edirsinizsə və assembly kodunu çevirdiyi görəcəksiniz ki, o mətində yer tutur. Yəni, kompüterin operativ yaddaşını yükləmək üçün o əvvəlcə oradakı mətində olur. Və onun value-su mətində define olduğu üçün onu yaddaşdan silməyə belə ehtiyacı yoxdur. Avtomatik yaddaşı yükləndikdən sonra compiler onu siz üçün həll edəcək. Yəni, bu yazdığınız koddakı definition. Bu array sizin assembly kodunuzu da qısa bir şəkildə variable-lar bölməsində saxlanır. Kodun sonunda. Əgər assembly tanışlığınız varsa, rahatlıqla sizə aid olacaq bu. Yoxdursa, son sesiyalarda onu o koda compile edib göstərə bilərəm assembly kodu üzərində. Qısaca. Və biz burada adı çatdıq və constantın niyə burada qoyduğunu dedik. Və konstantın biz dediyim bayağı neyimdən qabağa da qoya bilərik. Bu onu bildirir ki, biz həmin bu neyimin özünü başqa bir şeyə əsan edə bilməliyik. Misal üçün, thems çayın adına əsan edmək istədim. Bu mənə yenə error verəcək. Expression must be modifiable L value. Burada çünki qoymuşam və bu bir pointerdir. Və yaxud mən bunu hər hansısa bir başqa bir variable-ın ədresinə və
beraber etmek istəyirəm. Tezden bir tane team yaradaram ve onu beraber edelim. Team. Beraber etmek istəyirəm team'e. Bu da mənə error verəcək, çünki bu özü də konstant defa etmişim. Yox, eğer mən konstantı bundan sonra koyayım, qabağa koysam, ona elə bir error verməyəcək. Bu xırda detaillardır və bu detalları daha doğrusu xırdalıqları interviewlarda və yaxud imtihanlarda bunlarla rastlaşa bilərsiniz. Ona görə bunları burada dedim ki, bir daha qədim revizyada siz baxasınız. Düzdür, burada inanmam çox aydın olsun, əgər əvvəllə məşğul olmamışsa, amma point ilə bölməsində onları etrafı üzərindən izah edəcək. Və delete dedim ki, burada ehtiyac yoxdur, çünki compiler özü bunu sizin üçün həll edir. Bunu əgər delete etsəm, bu mənə bir exception qaldıracaq. Delete sadəcə run-dakı adresləri silmək və onları boşaltmaq üçün istifadə olunur için program runtime vaxtı. Və bir şey göstərmək istəyirdim. Biz əgər bayaq dedik ki, array-in ölçüsünü, onun ümumi byte ölçüsünü birinci elementin ölçüsünü bölməklə ekrana çıxara bilərik. Burada isə o işe yaramır. Çünki name özü dediyim ki, bir adres pointer'dir. Run-dakı hər hansı bir adresi göstərir. Və həmin adresin ölçüsünü neçə bayttırsa ekrana o bölünsün kar, yəni karın ölçüsü 1'dir. O bölünsün 1 çıxardacaq. Məsələn, tutaq ki, 8 bayttır ya 10 bayttır nə qədərsə həmin pointerin ölçüsü bölünsün 1 çıxardacaq. Görürsünüz ki, ekrana length-də 8 çıxartdı. Buna fikirmem, bu ikincidir. Birincidir, length-də 8 çıxartdı. Bu düzgün length-dir. Bunu göstərəcəyim necə alırlar. Ona görə bunu etmək düzgün yol deyil. Yəni, ala bilməyəcəksiniz nəticəni. Onun üçün belə etməliyik. Belə bir qayda var ki, bütün stringlər RAM-da və assembly kodunun özündə slash 0, slash spesifik karakterlər üçün istifadə olunur. Məsəl üçün, slash n yeni xətt deməkdir. Slash r sözünün başlanacağını qayda deməkdir. Bunları bir-bir print edib ekranı yoxlaya bilərsiniz. slash r, slash 0 noktaları. Slash 0 demektir ki, bunu artık yani bu sıfır stringin sonudur. Artık James bitti. Yani RAM'da da hiç olsun ki bu stringin sonudur. Ve bu stringin içinde olan byte'lar aslında 0, 1, 2, 3, 4, 1, 2, 3, 4, 5 ve 6'dır. Yani bunun özü de orada bir yer tutur. Bunu uzunluğunu tapmak için biz böyle bir şey dedik. Bir uzunluq götürürük. Burada mən bunu görürsünüz, işarəsiz int kimi götürmüşəm. Çünki onsuz da mənfi uzunluq ola bilməz. Bunu qısaca belə de yaza bilərdim. Uint, yox, unsigned int, yoxdur. Unsigned int, lane-i 0-a bərabər edirəm. Və nə qədər ki, bu 0 həm də birinci indeksdir də, nə qədər ki, bu name-in həmin indeksi bu işarəyə bərabər deyil, həmin indeksi artırıram. Məsələn, birinci üçün J bərabər deyil, oldu 1, A oldu 2, M oldu 3, E oldu 4, S oldu 5, slash 0 dayandı. Artıq 5-dən yuxarı qalxmır. Və biz həmin line-i ekrana çatdıqda bizə bu constant point uzunluğunu verəcək 5. Yəni ikinci print üçün. Birinci printi bağladıq. Length 5-dir. Və bütün bu komplekslər əslində C programı language ilə qarşımıza çıxır. C++-da isə bunların hamısını rahatlaşdırmaq üçün string library adlı bir library var. Və bu string library-nin içində biz sıraatlıqla string, sentence bərabərdir. İstədiyimiz uzunluğu sentence yaza bilərik. Və yaxud string, word bərabərdir. Hello. İşarə də qoya bilərik. Və string vasitəsilə bir istədiyimiz mətnini saxlaya bilərik. Və onlar üzərində aparılan əməliyyatlar da rahat olur. Məsələn, hello, string, mən world yaradıram. Onu yazıram, virgül, world, nida qoyuram. Buradakı nida silim. Və mən bu ikisini toplayıb ekrana ilə birbaşa çıxarda bilərəm. World plus world. Bunu ekrana çıxartdıqda
Gördüğünüz gibi Hello World ikisi de toplanıp rahatlığın açık. Ama ben bu iki pointer'ı toplamak isteseydim buna başka bir pointer ya da o bana error verecekse ben pointer'ın üstüne pointer gelebilmem. Bu artık computer science'ın özünün derin konseptleridir. Ve bunun özünün alınması bile, Word plus World'un neticede alınması bile altında bir neçe paradigmatır. Burada object yönlü programlaştırma, ameliyat aparcılarının operatörlerin yüklenmesi, value'ların pass olunma növü, L value veya R value kimi bazı bir neçe optimizasyon algoritmi ve bir neçe şeyler gelir altında. Python kimi, JavaScript kimi high level program language'lerde bunlar artık özleri dilin öz fonksiyonallıklarıdır. Ama C'de bunlar sadece library ve siz string library'sinin içine gidip bakmak isteseniz orada bir neçe hırda metodla göreceksiniz. Ama onun özünün define olunduğu yani geldiği noktalara baksanız ben bu neşe vakti bunu demek olar sistemin gözünü açmamışım. Gösterelim C++ config h yok. İnanın burada olsun. Memur. Burada bir neşe library'den istifade olunur ve hemen library'lerde object'in programlaştırmanın bir neşe paradigmler var. Yani yazılma növleri. Onlar vasitəsilə artıq orada aydın görürsünüz bu operasiyonun işi aparılıb. Ama hələ indi əgər sizin təcrübəniz yoxdursa və marağınız yoxdursa heç özünüz də məsləhət görməmişsiniz. Ama əgər maraqlansanız girib oradan rahatlıkla baxıb nə olduğunu görə bilərsiniz. Orada sadece variable'ların adları çok kompleks yazılıb üst üste düşməsi deyə. Misal üçün altından iki xətt CSS 11 standart özü bir namespace'dir. String özü de burada, bunun içinde define olmuştur. STD ama STD'ni ben burada vermişim diyene daha onu o aşağıda define etmeye lazım değil. String, sentence, bu sentence özü de belədir. Mən misal üçün bu sentence'i bölmək istəyirəm. Misal üçün istəyirəm hello'nu oradan çıxardım. Hello substring götürürəm, yani alt string. Onun alt stringində hello 0, 1, 2, 3, 4, 5. 5 virgüldür. Yəni 0'dan 5'e kimi. Axırıncı indeks daxil deyil. Yəni 5 daxil deyil deyə bu mənə 0, 1, 2, 3, 4. Elementleri çıxardacaq ekrana. Bunun üçün mən sadəcə belə bir şey edə bilərəm. Sentence nokta substring açıram və burada başlanıcı indeksi verirəm 0, virgül, sonraki sonuncu indeksi verirəm 6 ve mötərizəni bağlayıram və həmin bu yeni bir stringin içinde define edirəm və həmin bu new stringi ekrana çıxardıram. Niyə new'nu kiçik yazmadım? Çünki new özü keyword'dür. Və bu mənə çıxartmalıdır hello'nun özünü vergüllə bir yerdə. Düzdəm 0, 1, 2, 3, 4, 5. Hə, 5'e kim etməymiş? 5'e kim etsəm 5 vergüldür. Yəni özü sayılmır. 0'dır. Ama 0'ıncı sayılır birinci indeks. Və bir de run etsəm mənə sadəcə hello'nun özünü verəcək. Və yaxud siz istədiyiniz yerdən, misal üçün 5'in özündən başlayıb ya da ki 7-ci indeksdən başlayıb 10-cu indeksə kimi bir hissəni random çıxardaq. Görək o nə verəcək bizə. World hop you bu hissədən, yəni world'dan p'ye kimi hissəni bizə çıxardı. Bir neçə funksionallıqlar da var. Onu özünüzdə istəsəniz müşahidə edə bilərsiniz. Sadəcə nöqtədən qoyun. Bu sizə verəcək. Find first of, find last of. Məsələn, biz cümlədəki birinci deyək ki H hərfin, böyük H hərfini tapmaq istəyirik. Ya onun indeksini tapmaq istəyirik daha doğrusu. İndeks integer deyənə bu bizə integer verəcək. Və sentence find first of deyəcək H karakteri diye və üstüne new yoxdur burada. New'u silməliyəm. İndeks və bize göstermeli H'in indeksini ve bu sıfırdır. Çünkü ilk H'imiz H'de. Burada Hello'da bize peydadır. Ben balaca yeni yazsam buradan başlamalıdır. 19. bunun indeksi gösterdiğine göre. Yani stringlerle siz bunları rahatlıkla hayata geçirebilirsiniz. For loop'ların içinde stringlerden istifade edebilirsiniz. Diğer sahalarda istifade edebilirsiniz vesaire. Artık demiyorlar yani bakın yoxdur. Siz rahatlıkla onda suallarınızı verin. Kim, yayına bakanlardan kiminse sualı varsa buyursun. Ben onu da cevaplandırırım. Çünkü artık sesyamızın vaxtının sonunda gelmişik. Ve bu videonun description'da bir daha bildirim. Meseleler var.
Siz bir neşe mesele sayı kalmayıp onları seçip salmıştık. HG seçip orada bu mevzulara ait yerleştirmişti. Videonun altına onları müraciət edip o çalışmalar edebilirsiniz. Çünkü praktikada daha yaxşı yadda kalacak. Ne ki belə sizde rahat olacak. Hiçbir challenge yoktur. Orada sadece yani özünüz için yükünün edin ve problemi çıkanda grupa Discord chatına gönderin. Buyurun suallarınızı verin ve biz yavaş yavaş yani da sonlandıra. Daha mən də düşünün, siz sağ olun Ləman xanım. Eğer sorularınız veya yarına mövzular haqqında nesil erorunuz çıxarsa, onu aydın olmasa, buyurun bizim Discord grupumuza göndərin. Məmuliyyətlə biz baxaraq cavablandıraq bacardığımız qədər. Siz sağ olun, size teşekkürler. Çok sağ olun. Sağ olun. Gene görüşe kadar.